gözlüyüz, bak arkada atraksiyonunda yani gelirsen uşaqlar dağıtmaq lazım idi. Tam dağdan beri. Ben videonu koyacağım, bakarsınız yani şimdi. Video kadar bize videonu gönderse. Gelsen, Aytaç gelsen. İdmanımıza götürülmelidir. Kanım akrobatik hareketlerden sonra inanılmaz derecede pötükanlık kumayış elettirdi. Ne etmeye çalışır? O başka sualdı. Ama alınır mı? Bəli, onda alınır. Kanımı dayandırın. Onu saklamak olmur. Böylelikle gel müsiflerden onların bağlarını görek ve bilek. Teşekkür ederim. Böylelikle iki növbəti 4-2. Qəddardır bugün bizim müsiflərimiz. Ama istəyirəm. Aytac'la gelmişik Şahdağa. Evet, Extreme Pro təşkil etdiyi yarışmaydı. Çok maraqlı bir eğlenceli bir oyun oldu burada. Ucuzduq. Ucuzduq, hediyeler kazanacağız ama ucuzduq. Çünkü ciddi yanaşmırdı. Mən də həvəsdən düşdüm. Ya, mən dedi ki, bəs maska, yo, maska ne? Ne giyməliydik? Kostyum. Özü vicdəmədim, mənim maraqlı deyiz. Atıcım planı gələrdi. Həyat işimi öldürür bu bir sözlə. Ya. Ya, mən demədim da kontaktumdan hədiyə var falan. Gülsəydim, verdim. Pasın dedim. Açan dedi. Nevelerime göstereceğim. Diyeceğim şikayet diyeceğim. Nevelerime 60 yaşı var. Nevelerime. Nevelerime. Hayır, besti de. Besti de. Ne kadar danıştı seni? 50 defa danıştı. Ne mesela siz bezin alabiliriz? Ne kadar danıştı? Ne kadar danıştı? Ne kadar danıştı? Telefonu. Telefon bize alıyor. Başka bir şey. Telefon var ha. Sen bize falan var. Doğruna bak, mütevaz falan olacak ya. Ya da uçan maşınlar falan Aytaç. Bizdəmiş hayal edin. Uçan maşın olacak. Biraz iş gör falan. Mən de deyirdim ki, özüm üçün bir tane robot alacağım. Bütün ev işlerimi görəcək. Biri suslayacak, siləcək, təmizləyəcək. Gəldim, mən yaxşı gördüm, yoxdur. Mənim Ülvi dostumdur. İşləyib yorulub, çəkilib. İşləyib yorulub. Ülvi ilə biz haçan tanış olmuşuq? 2016-cı il. 2016-cı il United Colors-da məqsədini soruşurdum. Küçədə şəklini çəkdim, məqsədini soruşdum. Elə heylə tanış oldum. Məqsəd nə idi? Hələ ki o arzu reallaşmayıb, amma reallaşacaq. Eşk olsun. Kardeşimiz IT. Kompüter usarabı. Her cür IT xidməti ilə qarşıyız. Format atmamızda. 51, 970, 70, 85. Kontaktın baş sponsorluğu ilə. Bəli. Glukoz, Extreme Pro. Yes. Və arada xaltı alıq eləyik, gidin bizim sənətə. Fotoqraf sənətinə. Hal-hal xoşu. Toy çəkəcəm. Toy çəkəcəm. Sizin bazardan çıxacaq. Abi, mən toy çəkməm. Bildim də. Mən toy çəkəcəm, yəni sizin bazardan çıxaraq. Hə, çıx. Nasıl ölçüşdüklər? Həqiqə, biz Formula 1 çəkirik, müharibə çəkirik. Hə, sonuncu dəfə onlar idi. Biz də qıbrat daha üstə. Meeting çəkirik. Üst level yox. High level. High level. İz verəz belə də, yəni.